Yenə məktəbləri tətil başladı. Kaş ki, elə hər gün məktəbə getsək, orada dərsə qulaq assaq, futbol oynasaq. Nəysə, mən dərslərimi oxuyum. İkinci sinif. O şükür, alta bazarda tez dərslərimi qutarıb gedib uşaqlardan futbol oynayayım. Üçüncü sinif. O şükür, alta bazarda tez kantır kasım burdur. Şükür. Bəli. Nəysə dostlar, videomuz bu qədər. Belə video çəkmək istədim. Bəli, bu kanalımızın ilk videosudur. Sağ olun. Sağ olun. Kanala bəyənib, videoya bəyənib abunə olmağı unutmayın. Sağ olun.